Masa zır qəsəbəsində baş verən silahlı insidentin şok təfərrüfatı ortaya çıxıb. Bakı postunu əldə etdiyi məlumata görə Yeni Bakı Yaşayış Kompleksinin Ehtiram adlı komendantının törətdiyi cinayətin səbəbi puldur. Belə ki, Ehtiramın güllələdiyi şəxslər maklerlərdir. Adı çəkilən şəxslər arasında ev alqı-satqısı ilə bağlı danışıq olub. Ehtiram onlardan əlavə faiz tələb edib və narazılıq yaşanıb. Bundan sonra Ehtiram satılan evlə bağlı təmizlik kağızı adlanan sənədi maklerlərə verməkdən imtina edib və faizini tələb edib. Razılaşma əldə edə bilməyən Ehtiram silahını götürüb masa zıran maklerlərin ofisinə gəlib və onları orada güllələyib. Bildirilir ki, Ehtiram Yusifov ilin 4 fəsli MMC şirkətinin rəhbəri Elnur Hüseynovun bibisi oğludur. Yeni Bakıya komendant təyin edildikdən bəri yaşayış kompleksində az qala hər gün davadır. Əldə etdiyimiz məlumata görə Ehtiramın Ruhiyyə adlı ikinci arvadı yaşayış kompleksində ev satan maklerlərdən əlavə faiz tələb edirmiş. Şirkətin rəhbəri Elnur isə bütün bu məsələlərdən xəbərdar imiş və dayısının tərəfini tuturmuş. Adı çəkilən yaşayış kompleksindən ev satan maklerlərin hamısı Ehtiram və Ruhiyyəyə 1500 manat pul ödəməli imiş. O da bildirilir ki, ilin 4 fəsli şirkətinin vergidən yayınmaq üçün adı çəkilən yaşayış kompleksinin sakinlərinə kupça verməyi də müxtəlif bəhanələrlə uzadır. Qeyd edək ki, Elnur Hüseynov Bakıdakı məşhur 3 Korona yaşayış kompleksinin də sahibidir.